Nidaçı gənclərin azadlığa çıxması ilə bağlı fikirlərinizi bildirərdiniz? Tək nicatçı gənclər yox, yəni burada hələ tək 12 gəncin fotosu var. Yəni bugün Azərbaycanda artıq yüzlərlə, bəlkə yüzdən artıq siyasi məhbus var. Bunların da təəssüf olsun ki, böyük əksəriyyəti gənclərdir. Yəni biz tək nicatçı gənclərin deyil, məsələn, Azad Gənclər Təşkilatından var, AXCP Gənclər Komitəsindən var, bir tərəflər var, tələbələr var. Bunların hamısını azadlığa çıxmağını istəyirik. Çünki bu hamısı qurama, şər, böhtanla həbs olunmuş, gülməli amlarla həbs olunmuş gənclərdir və bu gənclərin heç nəinki illərini, aylarını, heç bir günlərini, bir saatlarını belə həbsdə keçirməməlidirlər və bu həbsi verənlər, orada iştirak edən istintaq orqanı nümayəndələri və yaxud da hakimlər və yaxud da onu sifariş verən siyasətçilər, yəni bu siyasi sifarişini verənlər inşallah vaxt gələcək bunun belə deyək, cavabını verəcəklər. Və Azərbaycan hökumətinə buradan səslənib bildirirəm ki, bu gəncləri həbs eləməklə, tək 10-15 gənci yox, lap yüzlərlə gənci həbs eləməklə öz taleyini dəyişəməyəcək. Yəni, o deyir, əcəli çatıbsa bitməlidir məsələ. Yəni, qorxun əcələ faydası yoxdur. Və bu gənclərin hətta bir gününə belə bunların illərlə hakimiyyəti dəyməz. Onların həyatının ən gözəl vaxtlarıdır, ən xoş vaxtlarıdır. Onlar niyə öz günlərini, saatlarını, saniyələrini həbsdə keçirməlidir? Yəni, dünyanın milyardları, heç bir hakimiyyəti buna dəymir. Yəni, nə qədər gec deyilsə, bu hakimiyyət nə qədər, belə deyək, bu gəncləri artıq özlərinə qarşı bir dəfəli düşmən eləməyibsə, öz səhvlərini düzəltsinlər və bunları azadlığa buraxsınlar, ailələrindən üzr istəsinlər bu gənclərin, Azərbaycan xalqından üzr istəsinlər ki, sizə qarşı, xalqımıza qarşı belə repressiya eləmişik və biz də artıq, belə deyək, 37-ci ilin repressiya şərtlərindən yox, normal demokratik cəmiyyətdə yaşayaq. Ya bunun iki yolu var, ya xoşluqla özləri eləyəcəklər, yəni ki, islahatlar eləyəcəklər, həbsləri dayandıracaqlar, demokratik hüquq və azadlıqlar verəcəklər, ya da xalq bir gün qəzəbə gəlib Liviyadakı kimi, Tunisdəki kimi, Misirdəki kimi inqilab eləyəcək. Ancaq bu inqilabdan sonra onların özlərinin, ailələrinin, yaxınlarının taleyi necə olacaq, onu artıq heç kim zəmanət verə bilməyəcək. Yəni, nə qədər gec deyilsə, xalqla, gənclərlə bu qarşı durmaya son verməyə çağıram İlham Əliyev və onun ətrafını və artıq xalqınla, belə deyək, körpüləri bərpa eləməyi, barışmağı və islahatlara getməyə çağıram. Sizcə nə qədər çəkər bu? Siyasi məhbusların azadlığa çıxması nə qədər çəkər? Valla biz siz heç vaxt siyasi məhbus ona verilən belə deyək də, müddəti sona qədər yatmır. Çünki bu adı üstündə siyasi məhbusdur. Siyasi məhbus o deməkdir ki, siyasi sifarişlə həbs olunur. Yəni, heç bir cinayət törətməmiş insanlardır. Və bu siyasi mühit dəyişəndə də bunlar azadlığa çıxacaq. Bizim indi ilkin hesablamalarımıza, ilkin belə deyək, ehtimalımıza görə bu gənclər, tək bu gənclər də yox. Tofiq bəy olsun, Yadigar bəy olsun, digər həbs olunanlar olsun. Bunların hamısı prezident seçkiləri ilə əlaqədar həbs olunublar və uzaq başı prezident seçkilərindən bir ay sonra bunları azad eləyəcəklər və azad eləməyə məcbur olacaqlar. Çünki artıq qloballaşan dünyada yaşayırıq. Demokrat heç bir dövlətin daxili işi deyil ki, desin ki, bu bizim daxili işimizdir. Artıq bu qlobal işdir və heç də tək nə Azərbaycan xalqı, nə dünya ictimaiyyəti bu özbaşınalığa bunlara şərait yaratmayacaqlar. Bunlar da tezliklə, yəni uzağı əminəm ki, prezident seçkilərindən sonra, qısa bir müddət sonra bunları azad edəcəklər.